dostlar, sizə bir dənə video göstərəcəm. Bax, bu günləri, yəni bu gün yox, hər gün bura klik qoyulur və kliyə də gəlib bu günləri hər gün olduğu kimi və ilan düşübdür. Bu ilan nə ilanıdır, bax. Bax, bu ilan burada kliyə gəlib düşüb. Biz isə burada yaşayırıq. Allah, bu çox çətindir. Ya, bırçılıq bir vəziyyətdir. Hörümçəklər, ilanlar, müşol, san, müşol baş alıb gedir. Sana prezident, xahiş eləmişəm, ətarif eləyin. Bax, bu tələdir. Bunu siz görməmişsiniz. Amma bax, biz bundan istifadə edib, müşolları bizi yeməyinə imkan vermirik. Ağcabədi rayonunun batısı var, Rafiq Hüseynov, xahiş eləyirik. Bizi kimi ətarif eləyin.